Mən ümumiyyətlə ilk olaraq istəyirəm ki, Rövşən bəyin bir fikrini alım. Əsər çox ağır çəkili bir əsərdir. Yəni, psixoloji təsiri olan bir əsərdir. Amma mən bu əsəri yazanda öncəliklə sizin bir ruh halınızı bilmək istəyirəm. Nədən, necə qaynaqlanaraq belə bir dəstixət yarandı? Bir ondan ətraflı məlumat verir, sonra aktorlarımızın serialda gedişatından danışacaq. Buyurun. 2014-cü il idi. Mənim belə bir əsərim var, Üsyan adında. Bunu çapa göndərirdim. Onun içərisində belə bir hissə var. Villi və Visamın söhbətindən bəhs edən bir hekayə var idi. Deməli, bu hekayə ağciyər xərçəngindən əziyyət çəkən və ömrünün sonuna 2 ay qalmış bir xəstənin bir həyata bədbin və küskün olan bir insandan dostluğundan bəhs edir və bu hekayə onların 2 aylıq dostluğunun üzərində qurulub. Kitab mətbəyə gedirdi, mən birdən təsadüfən, əslində, məni deyəndə bu şəhərdə necə yaranıb, mən deyirəm, bu bir təsadüf əsəridir. Əslində, həyatda təsadüf yoxdur da, hər təsadüfün arxasında bilmədiyimiz bir məntiq yatır. Mən o hissəni oradan çıxartdım və qərara gəldim ki, mən bunu bir roman formasına salacam və o vaxta qədər mənim əsərlərim ancaq publisistik əsərləridir, qeyri-bədii ədəbiyyatıdır. Və bu şəhərdə kimsə yoxdur, mənim ilk psixoloji romanım oldu. Ümumiyyətlə, bədii ədəbiyyata mən bu şəhərdə kimsə yoxdurla gəldim. Onu genişləndirdim və müəyyən bir yerlərini tamam bir fərqli bir formata saldım və bunu çap elədim 2015-ci ildə. Əsər 2016, 17, 18-ci ildə 3 il ard-arda ölkədə ən çox satılan bir əsərə çevrildi. Ondan sonra bu əsəri biz tərcümə elədik, məsələn, bu Türkiyədə çap olunub, bundan sonra Amazon platformasında satışdadır, Amerikada bunun satışları var. Sonra biz bunu göndərdik bir çox beynəlxalq ədəbi qurumlara və kitabın sonunda, arxasında da siz görərsiniz, bir onlarla dünyanın ən böyük ədəbi qurumlarından çox müsbət rəy aldım. Mən də artıq hədiyəmi aldım, bu arada təşəkkür edirəm sizə. Kitabım gəldi, çatdı məndən. Xoş mütaliələr arzu eləyirəm. Çox təşəkkür edirəm. Kirkus kimi böyük bir əsrə yaxın, yəni dünyada çox tanınmış Amerika ədəbi qurumu var. Onun çox müsbət rəyini aldı və Reader's Favorite beynəlxalq Amerika kitab müsabiqəsidir. Onun 5 ulduz fərqlənmə nişanını aldı. Aynı qız. Bəli, bundan sonra da bir ikinci, mən həvəsləndim, ikinci bir romanını da yazdım. Reislər üzərində uzanmış adam. O da Amerikada eyni həmən müsabiqənin qızıl mükafatçısı oldu. Mən keçən il bununla əlaqəli olaraq Amerikaya dəvət elədilər. Kitabın orada təqdimat mərasimi oldu, təltif olunma mərasimi oldu. Nə gözəl, maşallah. Bu bizim uğurumuzdur. Bu ədəbiyyatımızın uğurudur. Bu bütünlükdə bir Azərbaycan vətəndaşının öz üçün deyil, bu şəxsi uğur deyil. Ümumiyyətlə, sənətkarlar, sənət adamları, Allah-u Teala'nın vergi ilə bu dünyaya bəxş etdiyi insanlar özlərinə aid olmurlar. Onlar xalqındır, onlar vətənindir.